Koronavirusa yoluxma statistikası efirimizi davam etdirəcəyik. Azərbaycanda koronavirusa 306 yeni yoluxma faktı qeyd alınıb. 560 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 11 nəfər vəfat edib. İndiyə də ölkədə ümumilikdə 614.936 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 595.658 nəfər müalicə olunaraq sağalıb, 8.308 nəfər vəfat edib. Aktiv xəstə sayı 10.970-dir. Son sutka ərzində yeni yoluxmalarının müəyyənləşdirilməsi ilə əlaqədar 6.482, ötən müddət ərzində isə ümumilikdə 5.824.190 test aparılıb.